sünnətdən Allah Taalanın gözəl adlarına misallar nədir? Buyurun ki, Peyğəmbər sallallahu əleyhi və səlləm Allahdan başqa ibadətə layiq haqq məbud yoxdur. Əzəmətlidir, həlimdir. Allahdan başqa ibadətə haqq məbud, layiq haqq məbud yoxdur. Əzəmətli Rəbbin, əzəmətli ərşin Rəbbidir. Allahdan başqa ibadətə layiq haqq məbud yoxdur. Yerin və göyün Rəbbidir və kərim olan ərşin Rəbbidir. Perəmbər səhsə lämin belə dua etdiyi nəql olunur. Deyir ki: heyu, Ya Hayyu Ya Qayyum. Ey əbədi, yaşayan və qeyyum olan, yəni insanların qeyyumu, Ya Zel Jalal wal İkram. Ey cəlal və ikram sahibi, yəni səxavət sahibi. Bədiu's semavati vel ard. Yeri və göyü yoxdan xalq edən. Və həmçinin rəvayət edir Osman Əhməd'dən, elincə də Abu Daud'dan, Osman Radiyallahu anhu'dan. Hansı ki Həsən olaraq rəvayət edilib, eləcə də İmam Tirmizi rəvayət edib. Deyir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm: "Bismillahillazi la yedurru ma'ismi shay'un fil ardi və la fis sama' və huwas sami'ul alim." Bu zikri qeyd edir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm deyirdi ki, axşam zikirlərində "O Allahın adı ilə ki, hansı ki onun adı zikr olunduğunda yerdə və göydə nə varsa heç bir şey zərər verə bilməz. O eşidəndir və biləndir." Peyğəmbər sallallahu əleyhi və səlləm Digərdi ki, Allahum Allahumma alimul gaybi vesh-şehada. Ey Allahım, qeybin və aşkarın alimi, yəni qeybi və aşkarı bilən. Fatir is-semavati vel-ard, rabb kulli şey'in ve malikihi. Yeri və göyü yaradan, hər bir şeyin mülkü onun əlində olan Rəbbim. Yəni hər bir şeyin sahibi olan Rəbbim. Peyğəmbər sallallahu əleyhi və sallam dua edəndə digərdi ki, ey 7 göyün rəbb olan Allahım və əzəmətli əlşin rəbb-i Rabbena və rabbü kulli şey bizim rəbbimiz və hər bir şeyin rəbb-i Faliqül habb və naba çayırdəyi və toxumu yaran, yəni bölüb ondan cücərtən Munazzilü təvrat və incil və Quran Təvrat və İncili və Quranı nazil edən sənə sığınıram sənin xalq etdiyin hər bir şeyin şərindən və xalq və məxluqatınınla Kim kim varsa onların şərrindən sənə sığınıram. Sən göt tutacaqsan onların çəkilindən. Yəni onların alından sən əvvəlsən, səndən qabaq heç bir şey yoxdur. Sən sonsan, axırsan, səndən sonra isə yoxdur. Sən zahirsən, səndən üstün heç nə yoxdur. Sən batinsən, səndən o tərəfə heç bir şey yoxdur. Və həmçinin bundan qabaqcı hədisdə gəlib ki, hansı ki dedi ki, Peyğəmbər sallallahu əleyhi və səlləm o hədisdə deyirdi ki, ey qeybin və aşkarın aşkarın aşkarda nə olduğunu bilən yeri və göyü xəلق edən hədisin tamamında peyğəmbər sallallahu əleyhi və səlləm dirdi ki eşhedü an la ilaha illa ent şahadat edirəm ki səndən başqa ibadəti layiq haqq məbud yoxdur və auzu bika min şerrin nəfsim və min şerrish şeytan sənə öz nəfsimin şərrindən və şeytanın şərrinin nəfsindən və şərikinin və şərikin nəfsindən sənə sığınıram deyir ki peyğəmbər sallallahu əleyhi Bu duanı deyəndən sonra xitab etdiyi səhabəyə deyir ki, sabahladığında və ya gecələyəndə, yəni axşamladığında bu duanı yatağına girməmişdən qabaq deyə qorunmaq üçün. Və həmçinin gəlib ki, Peyğəmbər sallallahu alayhi və sallam duasında deyərdi ki, necə ki, İmam Əhməd və Əbu Davud və Tirmizi və Bəhara-dan rivayət edir. Deyərdi ki, Allahım, həm də olsun sənə Sən yerin və göyün nurusun və orada olanların nurusun. Həm də olsun sənə sən yerin və göyün və onda olanların qeyyumusun. Peyğəmbər sallallahu əleyhi və səlləm deyərdi ki: "Allahım, səndən istəyirəm və şahadət verirəm ki, sən sən Allah. Lə iləhə illə səndən başqa ibadətə layiq haqq məbud yoxdur. Əl-Əhəd əs-səm, tək sən, heç kəsə möhtac deyilsən, əlləzi ləmiyəlid və ləmiyuləd. Hansı ki, nə doğulub, nə də doğurur. Və sonra buyurur ki: "Və onun bənzəri də yoxdur." Bəzi rəvayətlərdə gəlib ki, bu hədisin kim bu dua ilə Allahdan istəsə, Allah təala ona istədiyini verər, yəni onun duasını radd etməz. Və həmçinin peyğəmbər sallallahu əleyhi və sallamdan gəlib ki, peyğəmbər sallallahu əleyhi və sallam duasında deyərdi ki, "Yə muqallibəl qulub, ey gəlbləri çevirən." Necə ki, o, Müslimə rivayət edir peyğəmbər sallallahu əleyhi və sallamdan bu hədisi və İmam Tirmizi öz sünnənə də gətirib və hədisin tamamında Peyğəmbər sallallahu əleyhi və səlləm deyirdi ki, "ثَبِّتْ قَلْبِي عَلَى دِينِكَ". Ey qəlbləri çevirən, qəlbimi dində sabit et. Yəni qəlbimi dində sabit et. Və gəlib ki, Ummu Saləmə həmin hədisdə deyir ki, dedin ki, "Ya Rasulullah, nə çox bu duanı edirsən?" Dirisən ki, "Ya Muqallibal Qulub. Ey qəlbləri çevirən, qəlbimi dində sabit et." Deyir ki, sallallahu əleyhi və səlləm, "Ya Ummu Saləmə, ey Ummu Saləmə, Adəm övladından elə bir kəs yoxdur ki, onun qalbi Allah Taalanın barmaqları arasında olmasın. İstəsə saxlayar o qalbi, istəsə o qalbi çevirər və sonra bu duanı, bu ayəni oxuyur ki, Rabbena la tuzigh qulubana ba'de iz hadaytana. Ey Rəbbimiz, qəlblərimizi hidayət edəndən sonra onları çevirmə və ya onları zəlalətə salma, azdırma.